İnsanların mədəni istirahətinin təmin edilməsində və dünya görüşünün formalaşmasında kəndlərdəki bir vaxtlar mədəniyyət ev və klub adlandırılan folklor evlərinin çox böyük rolu var. Vaxtilə mədəniyyət ocaqlarının zalları insanlarla dolu olar, müxtəlif konsert və proqramlar bir-birində maraqlı tədbirlər keçirlərdi. Elə kənddəki uşaqların, istərsə də böyüklərin istedadları məhz bu mədəniyyət evləri və klublarda üzə çıxardı. İndi isə elə kəndlər var ki, mədəniyyət ocağının sadəcə adı var. Binası qəzalı vəziyyətdə olan və fəaliyyəti demək olar ki, dayandırılmış belə mədəniyyət ocaqlarının biri haqqında bölgə müxbirimiz söhbət açacaq. Kənd sakinləri deyirlər ki, bu vaxt ilə ən yaxşı bina olub. Qazax Gəncə regional müşavirələr bu klubda keçirilib. Bakıda olan konsertlər hamısı bu klubda təşkil olunub. İndiki vəziyyəti özünüz görürsünüz. Tam yararsız vəziyyətdə heç nəyə yaramır. Biz istəyirik ki, bura həmişəki kimi olsun. Burada bizim konsertlər olsun. Bu mədəniyyət ocağı daha dəqiq desək, Tovuz rayon Düzqırıqlı kənd folklor evində 3 nəfər işçi çalışır. Lakin bina yararsız olduğundan fəaliyyət göstərilmir. Bu mədəniyyət ocağının içərisinə keçsiksə, ürək ağrıdan mənzərə ilə rastlaşırsan. Düzqırıqlı kəndinin bu mədəniyyət evində 400-dən çox insan bu zalda stollarda əyləşib konsertlərə tamaşa edilmiş. Bu gün isə mədəniyyət ocağı qəzalı vəziyyətdədir. 8000-ə yaxın əhalisi olan kənd sakinlərinin arzusu isə bu yaxın vaxtlarda mədəniyyət ocağının təmir olunmasıdır. Düzqırıqlı kənd folklor evinin direktoru Raya Musayeva deyir ki, bizim əvvəllər mədəniyyət evində aşıqlar ansamblımız var idi. Sonra bədə öz fəaliyyət dərnəyimiz var idi ki, orada bizim həm şeir deyənimiz var idi, həm də aktyor kimi kiçik səhnəciklər eləyirdik. Sonra biz gördük şəraitsizlikdən heç bir tədbir keçirə bilmirik, buna görə də onları ləğv etdik. Amma indi bizdə biçmə, tikmə və rəsim dərnəyi var. O dərnəklərlə fəaliyyət göstəririk. Biz öz fəaliyyətimizi otaqda, bir də koridorda, indi koridorda seçki məntəqəsi fəaliyyət göstərir. Bizim binamızda bu vəziyyətdədir. Biz istəyirik ki, binamız təmir olunsun. Təmirdən sonra öz əvvəlki fəaliyyətimizi bərpa edə bilək. Cari ildə mədəniyyət ocağının təmiri isə ən azından kənd sakinlərinin sevincinə səbəb olacaq. Folklor evinin təmirindən sonra yeni avadanlıqlarla da təsirli nəzərdə tutulur. Qeyd edək ki, Düzqırıqlı kəndinin bu folklor evinin binası 1952-ci ildə inşa edilib. Müəssisənin daxilində 400 nəfərlik zal var. Həyətində isə vaxtilə park olub. Kənd sakinləri, Qırıq kənd sakinləri namazı fəali, Əkbər var. Bu vaxtı ilə ən yaxşı bina olub. Qazax Gəncə zonal müşavirə evini bu klubda keçirilir. Bu da Bakıdan olan konsertlərdə, hansı bu klubda təşkil olunur. İndiki vəziyyəti də özünüz görürsünüz necə olan vəziyyəti. Tam yararsız vəziyyətdə heç nə yaramdır. Biz istəyirik ki, bura həmişəki kim olsun, burada bizim konsertlərimiz olsun, kinolarımız olsun, necə evvəllər olub eləcə də olsun. Onu bütün düzgün cəmatlar azıb. Bizim mədəniyyət evində əvvəllər bizim aşıqlar ansamblımız var idi. Sonra bədii öz fəaliyyət dərnəyimiz var idi ki, orada bizim həm şeir deyənimiz var idi, həm aktyor kimi fəaliyyət göstərir. Kiçik sənədcilər eləyirdi. Tədbir keçəndə şeir danışırdı uşaqlar. Sonra şəraitsizlikdən biz onları gördük. Heç bir tədbir keçirə bilmirik, şəraitimiz imkan vermir. Ona görə onları biz ləğv elədik. Amma indi bizdə biçmə tikmə dərnəyi var, bir də rəsim dərnəyi var. O dərnəklərlə biz fəaliyyət göstəririk. Bir də ki, biz öz fəaliyyətimizi orada otağımızda, bir otaqda, bir də koridorda. İndi koridorda da seçki məntəqəsi fəaliyyət göstərir. Belə bir böyük kəndin bir dənə mədəniyyət evi olaraq bu məsələdir. Üstəgəldə kitabxana da, kənd kitabxanası da burada fəaliyyət göstərir. Yəni, başqa heç bir mədəniyyət evi kitabxana Düzqırıqlıda fəaliyyət göstərmir. Binası yoxdur. Bizim binamız da bu vəziyyətdədir. Biz özümüz istəyərdik ki, bizim binamız təmir olunsun. Bizim binamız təmirdən sonra daha gözəl fəaliyyət göstərək, öz fəaliyyətimizi, əvvəlki fəaliyyətlərimizi biz bərpa edə bilək.